Elnur Aparıcı deyən kimi, indi sizin için son zeng çalınacak. Bu cümleden sonra harekete geçirsen ve zeng çalınacak ve sen dairevi heyette geçmelisin. Uşaqlar, son zeng çalınandan sonra sizin reksiniz olacak. Bu son zeng isə məzunların uşaqlıq dövrünə, son gələcəyə doğru bir addım olacaq. Amma bu bir neçə gün sonra baş tutacaq. Məhz bir neçə gün sonra onlar 11 illik təhsil həyatlarını başa vuraraq məktəbə əlvida deyəcəklər. Özəl günə isə gərgin hazırlıqlar gedir. Elə 5 nömrəli tam orta məktəbdə olduğu kimi iki daş arasında vaxt tapıb, bu özəl gündə oynayacaqları rəqsi məşq etməyə də çatdırırlar. Həyatlarının yadda qalacaq günündə 11-ci siniflərə aşağı sinif şagirdləri də qoşulacaq. Məzun günündə onlarla rəqs edib, müxtəlif çıxışlar nümayiş etdirərək. İndidən o günün həyəcanını, sevincini yaşayanlar da var aralarında. Çalışırıq həyəcanlanmayaq. İntensiv gedir yayın istisində. İnşallah yaxşı performans verir. 2 ildən sonra ilk dəfədir bizim məktəbdə və digər məktəblərdə son zəng çəkilir. Biz çox şanslıyıq ki, bu imkan var bizdə. Hazırlıqlara bir həftə öncə başlamışıq. Müxtəlif rəqslər hazırlamışıq. Məsələn, aça ruli, çoban rəqsi, bundan başqa oynadıqlarımız rəqslərə uyğun milli geyimlər, donlar və ətəklər tikdirmişik. Hər şey rəqsdən asılıdır. Çalışdıq ki, son zəng günü hisslərini maksimal dərəcədə çatdıraq. Məktəblərdə pandemiya qaydalarına da əməl olunacaq. Yerdə çəkilən damalar uşaqları bir-birindən 1 metr məsafədə tutacaq. Ümumilikdə bu məktəbdən 133 şagird məzun adını qazanacaq. Ayın 14-də sözsüz ki, hər şey gözəl olmalıdır. Çünki son 2 il pandemiya şəraitində bir o qədər də təntənəli keçirmədik, amma bu illəri artıq bir balaca onu təntənəli eləyəcək. Və bu sinif otağının bəzədilməsindən, foyenin bəzədilməsindən və həyətin bəzədilməsindən başlayaraq uşaqların öz qiyafəsi ilə yəqin ki, tamamlanacaq. Digər təhsil müəssisələrində də şagirdlər ayın 14-ünə böyük həvəslə hazırlaşırlar. Hər il olduğu kimi bir ay əvvəl, iki ay əvvəl maksimum başlanılır bu tədbirə hazırlığa. Onların sözlərin yazılmasıdır, aranjmandır, ses yazmalardır. Bir çox mahnılar hazırlanıb, təhvil verilib və son zəng günü 14-də səsləndiriləcək. Sentyabrın 14-dünə isə sayılacaq günlər qalıb. Elə məzun olaraq onların müstəqil həyata qədəm qoyacaqları anada. Əsas olan da bu anı dəyərləndirib gələcəyə doğru məqsəd yönlü addımlarla irəliləməkdir. Rəqsanə Nəzirova, İsvan Əkbərli, İTV Xəbər.